Çoban yastığının müssessiz faydaları. Çoban yastığı insanın sağlamlığı üçün ən faydalı bitkilərdən sayılır. Sağlam olmaz bildirir ki, angina, faringit zamanı çoban yastığı dəmləməsinin istifadəsi çox yaxşı effekt verir. Bunun üçün bir xörək qarışıq quru çoban yastığı bir stəkan qaynar suda dəmlənir, süzülür və gün ərzində bir neçə dəfə qarğara üçün istifadə olunur. Çoban yastığı dəmləməsi mədə-bağırsaq sisteminə çox yaxşı müalicəvi təsir edir. Belə ki Dəmləmə mədə-baursaq sistemində olan iltihablar və parazitlərlə mübarizə aparır. Qarında köp, sancılar və ishal zamanı yaxşı kömək edir. Öldüqovucu təsire malikdir. İştahı artırır, mədə şirəllərinin ifrazını stimullaşdırır. Gastrit, kolit, mədə və 12 barmaq bağırsaq xəstəlikləri zamanı çoban yastığı dəmləmələri çox effektivdir. Çoban yastığı insanın sinir sisteminə əla sakitləşdirici təsir edir. Bu səbərlərlə çoban yastığı uşaqlar və böylər üçün nəzərdə tutulmur bir çox sakitləşdirici preparatların tərkibinə daxildir. Çoban yastığı dəmləməsi sidik kisəsi və sidik yolları iltihablarına da yaxşı kömək edir. Bir çay qaşığı çoban yastığını bir stəkan qaynar suda 30 dəqiqə ərzində dəmləyin. Süzün və gün ərzində stəkanın 1/3 hissəsi olmaqla hər yeməkdən 15-20 dəqiqə əvvəl için. Bütün bu faydalı xüsusiyyətlərlə yanaşı çoban yastığı allergiyə xüsusiyyətlərə malikdir. Bu səbəbdən allergiyaya meylli olan insanlar Botun istifadəsində ehtiyatlı olmalydılar. Sizin maariflənməniz üçün çalışırıq.